Sən buna foton şəkli verilmişdir. Səs də yaxşı düşəcək, ideal düşəcək oradan. Tərslikdən səsim də batır. Yox, biraz həyəcanlı olur. Məndə həyəcan olmur elə şeylərdən. Əla. Məndə keçən həftə biz realda olanda bir dənə stomatolog var idi. Mən danışdım. Yox, məndə həyəcan olmur, narahat olmur. Dilim çözüldüsə gedəcək. Sen yaptın. Ha. Buraya basın. Bir diye basın. Bunun saniyesi tamama kalıp 1.30. Tamam da yanım sönəndə çıxartdı da. Ha, yanım saniyesi. Nəsə deyəcəkdi orada. Saat diyeceğim ondan sonra da. Ha. Basırsız saat diyeceğiz. Nasıl üstüne yüz görebilirsin. Ramuş elə ki sən düşmə də. Yox, oradan qoymuş. Yox, mən şey deyirəm. Mən çəkəndə. Abi, burada. Efirə zəng edirlər. Söylüyorum. Bas. Bunu çıxardım. Şimdi gözle. Bunu söndürmək olur, verirsə mən üstüyə satırsanız. O Silə. apardı. Başlayır. Gözle. Neden bunu sonra? Ya. Bir işi. Çünki buradan deyirəm mən. Gelelim ben. İndi demirəm. Baxşı. Saniye bitenden sonra girersin. Mahnı sağa düzelse sonra. Buna geçsene. Əsimin təqdimatını çəkəcəm. Sağlamlıqla bağlı suallarınıza dərhal cavab tapmaq istəyirsiniz. Ən yaxşı həkimləri sizin üçün ən çətin edəcək. Sadəcə radio diaqnoza qoşulun və canlı efirdə ilkin diaqnozu bizdən eşidin. Həftə içi 5 gün saat 19:00-da Radio Space 104 FM-də Amil Hacıyevin təqdimatında dinləyə bilərsiniz. Radio diaqnoz, unutmayın, düzgün diaqnoz, doğru həkimi tutmaqdan başlayır. Akşamınız xeyir olsun Space 104 FM dinləyiciləri. Sevilen radyoda yeniden yayımız başlayır. Radyo Diagnoz. Unutmayın ki düzgün diagnoz, düzgün həkimi tapmaqdan keçir. Biz də tapdığımız həkimlər Azərbaycanda tanınmış peşəkar həkimlərdir. Bizim qoyduğumuz bir qayda var öz verilişimiz üçün. Ancaq tibbi təhsil alan həkimlər, Səhiyyə Nazirliyinin müvafiq sertifikasiya imtahanından keçmiş, sertifikatı olan və bu üzrə fəaliyyət göstərən peşəkar mütəxəssisləri verilişimizə dəvət edirik. Bugün belə bir peşəkar mütəxəssislərdən biri qonağımızdır. Mama ginekoloq doktor Nurlana Əmrahova. Doktor, axşamınız xeyir. Axşamınız xeyir olsun. Mən də şadam bugün burada olmaqdan. Sizə də dərin təşəkkür bildirirəm dəvətiniz üçün. Doktorla əslində çox gözəl bir mövzuya toxunmuşuq. Əsrin bəlası deyilən xərçəng xəstəliyi, bunun ginekoloji tərəfləri, xərçəng xəstələrinin ana olmaq şansı və yaxud bu xəstəliyə yoluxub kimyoterapiya və müxtəlif müalicə növlərindən sonra ana olma riski aşağı olan şəxslərə yenidən ümid verilməsi, onların dərdinə çarə olunması. Bu ətrafda müzakirəmiz olacaq. Onu da qeyd edim ki, Nurlana xanım Bakı Sağlamlıq Mərkəzində fəaliyyət göstərir. Əlaqə nömrələrini ilk baxışdan təqdim edim. İlk dəfədən ki, yadınızda qalsın, veriliş ərzində bir neçə dəfə təkrar edəcəm. 051 970 40 50 051 522 40 50 doktorun əlaqə nömrələrdə buyurub zəng edə bilərsiniz. Doktorumuz bir daha qeyd edim ki, Bakı Sağlamlıq Mərkəzində fəaliyyət göstərir. Yox, birbaşa verilişimizə suallar ünvanlamaq istəyirsinizsə 077 800 0104 nömrəsi vasitəsilə WhatsApp üzərindən bizə buyurub suallarınızı yaza bilərsiniz və yaxud səsli göndərə bilərsiniz.
Eyni zamanda 012 510 32 78 nömrəsinə isə studiyamıza birbaşa zəng edə bilərsiniz. Doktor, başlayaq. Ümumiyyətlə, xərçəng xəstələrinin hamiləlik məsələsi. Bunun planlaması necə aparılır? Mən də əslində şadam ki, bugün biz sırf bu mövzu ətrafında danışırıq. Siz özünüz çox gözəl qeyd etdiniz. Əsrin bəlası doğrudan da belədir. Və mən bu yaxınlarda bir qorxunc statistika ilə üzləşdim. Bunu da paylaşmaq istəyirəm. Dünya üzrə 2023-cü ilin statistikasıdır bu. Sırf uşaqlıq boyunu xərçəngindən 660 mindən çox qadın, yəni diaqnoz bu say qadında qoyulubdur və onların da yarısı vəfat edibdir bu xəstəlikdən. Bu böyük bir rəqəmdir və əslində bu diaqnozu qoyulan xanımlarda əminəm ki, bir o qədər və yaxud ondan da çox diaqnozu qoyulmayan və bu xəstəlikdən vəfat edən daha da çox xanım var. Və Azərbaycanda isə uşaqlıq boynu xərçəngi ikinci yerdədir. Qadınların ölüm səbəbi kimi göstərilir. Birinci yerdə isə süd vəzi xərçəngidir. Və daha da bir qorxunc statistika sırf qadınlara aid odur ki, bizdə sırf Azərbaycana aid olan statistikanı mən gətirirəm. Azərbaycanda qadınlar xərçəngdən 60% daha çox vəfat edir, nəinki kişilər. Bəli, belə bir statistika da var və təəssüf ki, bu xərçəngin yaşı da get-gedə cavanlaşır və siz də qeyd etdiyiniz kimi artıq hamiləlik yaşaya biləcək xanımlarda bu xərçənglərə biz qarşılaşırıq. Reproduktiv dövrdə, yəni tək yaşlı qadınlarda deyil, həm də cavan qadınlarda da baş verir. Ona görə də bu qadınların təbii ki, uşaq dünyaya gətirmə gündəmi də var. Ona görə bu bəla bunlar üçün daha da aktualdır. Siz bildiyiniz kimi biz mən Bakı Sağlıq Mərkəzinin həmçinin reproduktiv sağlamlıq mərkəzində çalışıram. Yəni biz sırf sonsuzluq və bu kimi problemlərlə də məşğul oluruq. Ona görə bizim üçün bu problem daha da aktualdır. Məncə bizim ölkəmizdə kifayət qədər xərçəng xəstələri gələcəkdə necə ana ola bilər, bu mövzu kifayət qədər işıqlandırılmır sanki. Bəlkə dünyada bu haqda çox söhbətlər gedir, amma təbii ki, xərçəng diaqnozu qoyulan bir xanımın əsas problemi odur ki, sağ qalım. Bütün yaxınları ancaq ona yönəlir ki, təbii ki, xəstə uzun müddət sağ qalsın, bu bəladan qurtulsun. Lakin bu qadınlar bu bəladan qurtulandan sonra ikinci bir gündəm ortaya çıxır. Bunların övlad sahibi olmağa təbii ki, çətinliklər artıq ortaya çıxır. Doktor, belə bir konkret sual verim. Ümumiyyətlə, xərçəng xəstəliyi hamiləliyə belə deyək, bir maneədirmi? Təbii ki, xərçəng xəstəliyi hamileliyə bir maneədir. Niyə görə? Çünki xərçəng xəstələrinin müalicəsi, xəstəliyin özü olmasa da bu xəstəliyin müalicəsi hamiləliyə maneədir. Əslində, hər hansı bir orqanın xərçəngi, tək ginekoloji və yaxud süd vəzindən getmir söhbət. Hər hansı bir orqanın xərçənginin müalicəsi qadının sağlamlığına və gələcəkdə ana olmasına maneədir. Niyə? Çünki burada həm cərrahi müalicə, həm kimyəvi terapiya, həm radioterapiya alır bu qadınlar və çox zaman bu müalicənin sonunda qadınların yumurtalıqları tükənir, belə deyək. Yumurtalıqlar şüa terapiyasına, kimyəvi terapiyaya çox həssas olan hüceyrələrdir və onlar ölür də, demək olar ki, kimyəvi terapiyalardan, radioterapiyalardan və ona görə bu qadınlarda artıq daha öncədən, yəni bu müalicəni almamışdan qabaq yumurtalıqların qorunması nəzərdən keçirilə bilər. Sizin mərkəzdə bilirəm ki, icra olunur. Bəli, icra olunur. Erkən mərhələdə bir xanım, deyək, bu xəstəliyə yoluxub və ana olmağı da planlayır, amma ilk növbədə xərçənglə mübarizə aparır, müxtəlif dərman vasitələrindən istifadə olunur. Burada ən qorxulusu, belə xəstələrin ən qorxduğu, əslində ən ağır mərhələ kimyoterapiyadır. Xəstələrin aldığı xüsusi bir dərman növündən gedir. Bəs kimyoterapiya hazırlaşan xanım həm də hamiləlik planlayırdı və planları alınmadı. Hansı prosedurlardan keçməlidir? Məsələn, bir xanım gəlib Bakı Sağlamlıq Mərkəzinə, reproduktiv sağlamlıq mərkəzində sizə müraciət edir. Təbii ki, bu çox gözəl vurğuladınız. Xərçəngin mərhələsi burada çox önəmlidir. Təbii ki, irəli, belə deyim də, dərəcədə xərçəngdə hamiləlik planlamasına söhbət gedə bilməz. Burada sadəcə xəstənin həyatından gedir söhbət. Amma erkən mərhələdədirsə, biz bunu onkoloqlarla birlikdə təbii ki, qərar alırıq. Və əgər onkoloq bizə deyir ki, bu dəqiqə, bu saniyə, biz bu müalicəni biraz gecikdirə bilərik. Məsələn, 1-2 ay sonraya başlaya bilərik kimyəvi terapiyanı və radioterapiyanı. O zaman biz devrəyə giririk
biz necə devrəyə giririk? Biz bu qadınlara vaxt itirmədən, elə sırf müraciət etdiyi gün hətta belə başlayırıq bunlarda yumurta dondurma proseduruna. Yumurta dondurma proseduru nədən ibarətdir? Biz bu xanımların elə bil ki, yumurta hüceyrələrini götürüb saxlayırıq, dondururuq, saxlayırıq. Gələcəkdə həmin bu yumurtalardan bu xanımlar istifadə edərək uşaq sahibi ola bilirlər. Təbii ki, yenə dediyim kimi xərçəngin mərhələsində. Doktor, bəs bu götürülən yumurtalar, yəni sonradan ana olması üçün nə qədər müddətə qoruna bilir, nə qədər effektiv olur? Sizə belə şey deyim ki, belə bir limit yoxdur əslində. İstədiyimiz qədər saxlaya bilirik. Çünki bunların dondurulub saxlanılma şəraiti elədir ki, bunlar illərlə belə qala bilir. Məsələn, hətta indi Allah uzaq eləsin, düzdür, amma yumurtalı xərçəngini biz çox cavan qızlarda belə görə bilirik. 16 yaş olsun, 18 yaş olsun, 20 yaşlarda belə görürük, təəssüf ki. Ona görə bu xanım, bu qızlarda biz yumurtaları yetişdirib, dondurub saxlayırıq. Sonraki mərhələdə artıq xərçəngdən canlarını qurtardıqdan sonra, ailə qurduqdan sonra adətən bu xanımlar kimyəvi terapiya sonrası yumurtalıq rezervi demək olar ki, sıfıra düşür, olmur. Amma bizim zapasımız olduğumuz üçün biz onlardan istifadə edib bu xanımlara, belə deyim, ana olma şansı bəxş edə bilirik. Və burada bir şey də qeyd edeyim, tək xərçəngdən getmir söhbət. Tək xərçəng xəstəliyi deyil, təbii ki, yumurta dondurmanın başqa göstərişləri var, sosial yumurta dondurma var. Nə vaxt ki, məsələn, xanımın yaşı keçir, amma ailə qurmayıb və o, bəli, məsələn, 30 yaş üstü xanımlar, əgər ailə qurmaq planı tutalım, yaxın 3-4 il ərzində yoxdursa, təbii ki, bu bəzən plansızdan alına bilir, amma əgər belə bir planı yoxdursa, o zaman da qadınlar, xanımlar bizə müraciət edirlər ki, bəlkə mənim yumurta rezervimi yoxlayaq. Biz yoxlayırıq, görürük ki, məsələn, yumurta rezervi get-gedə düşür. Onda biz bunlara tövsiyə edirik ki, gəlin biz sizin yumurtalıqlarınızı saxlayaq. Və yaxud hər hansı səbəbdən yumurtalıqda cərrahiyyə planlaşdırılırsa, kist əməliyyatları, endometrioz əməliyyatı və s. Çanaq boşluğunda hər hansı bir ginekoloji əməliyyat planlaşdırılırsa, bu xanımların gələcəkdə ana olma arzusu varsa, bunların hamısına yumurta dondurma məsləhətlidir. Doktor, bəs həmin o saxlanılan yumurtalar sonradan bir dəfə mi istifadə olunur, yoxsa bir neçə dəfə ana olmaq şansını saxlayır mı? Bu da çox gözəl sualdır. Baxır, biz neçə dənə yumurta toplayıb saxlaya bilirik. Əgər biz xanımdan çox sayda yumurta toplayıb saxlaya bilirik ki, sən məsələn 30 yumurta topladıq, tutalım ən yaxşı halda. Biz bunların təbii ki, hamısını belə deyim də, bir probirkada dondurmuruq. Az-az bölünür və dondurulur və beləliklə də, məsələn, donu açılanda da gələcəkdə hamısının birdən donu açılmır. 5 dənəsinin, 6 dənəsini tutalım, ya 10 dənəsinin donu açılır, baxılır. Keyfiyyətli olursa davam olur, olmursa digərinin donu açılır və yaxud bu şəkildə hətta 2-3 uşaq sahibi də olmaq olar. Lakin onu vurğulayım ki, yumurta dondurmadan sonra yumurtaların donu açılanda 100% hamısı sağ qalmır təbii ki, bu yumurtaların. Bir hissəsi məhv ola bilir, təxmini 50% sağ qalma faizi var. Yəni bunlar dondurulduqda 5 il, 10 il belə hətta saxlanılır. Bəli, 5 il, 10 il istədiyimiz qədər saxlaya bilirik. Amma hamiləlik yəqin ki, süni mayalanma ilə başlayır. Bəli, mütləq halda ki, artıq xanımlarda hamiləlik süni mayalanma vasitəsilə başlayır. Öz yumurtalarından istifadə edirik təbii ki. Bəli, belə bir problemlə üzləşə bilən insanlar milyonlarladır, minlərlədir, daha çox rəqəmlər var, çünki xərçəng əsrin bəlasıdır və bu problemlə üzləşə və yaxud doktorumuz çox gözəl bir məsələni vurğuladı ki, indi hələ ailə qurmayıb, gələcəkdə ailə qurmaq və ana olmaq şansını saxlamaq üçün də bu vasitədən istifadə olunur və belə bir fikriniz varsa, ümumiyyətlə ginekoloji bağlı yaxşı mütəxəssisatlarınızsa Bakı Sağlamlıq Mərkəzində reproduktiv sağlamlıq mərkəzi fəaliyyət göstərir. Çox gözəl, gülərüz, peşəkar kollektivi var, Nurlan xanım Əmrahovada. Orada çalışan mama ginekoloq cərrahlarımızdan biridir. 051 970 40 50 051 522 40 50. Bu nömrələrə zəng vura və ya yaza müayinə üçün müraciət edə bilərsiniz. Birbaşa verilişimizə zəng etmək istəyirsinizsə 012 510 32 78, yox, WhatsApp üzərindən yazmaq istəyirsinizsə 077 800 01 04 nömrəsinə yaza və ya səsli mesaj göndərə bilərsiniz. Doktor, elə dinləyicimiz soruşur ki, xərçəng hamiləlik zamanı daha sürətlə inkişaf edə bilirmi? Bəzi növ xərçənglər bəli. Çünki xərçəng, yəqin ki, söhbət ginekoloji xərçənglərdən gedir və yaxud süd vəzi xərçəngi olsun. Bu xərçənglərin bir çox hissəsi hormonlardan asılı hüceyrələr olur
və hamiləlikdə də bildiyimiz kimi hormonlar həddən artıq yüksək səviyyədə qalxır. İstəyir estradiol, istəyir progesteron hormonu və əgər hormonlardan asılı xərçəng varsa, təbii ki, bu sürətlə inkişaf edə bilir və ümumiyyətcə əgər hamilə qadında xərçəng diaqnozu qoyulursa, bu çox vaxtı, əksər halda təəssüf ki, hamiləliyin pozulmasına göstəriş olur. Düzdür, hamiləliyin həftəsindən də asılıdır. Əgər böyük həftədirsə, gözləyib sonlandırmaq da olur. Bunu daha çox onkoloqlar baxıb qərar verirlər. Əgər icazə verirlərsə uzatmağa, o zaman biz hamiləliyi müəyyən bir səviyyə, heç olmasa uşağın 7 ayına qədər gözləyib sonlandırıb ondan sonra. Dinləyicimizin sualı idi ki, əgər hamiləlik zamanı xərçəng aşkarlanarsa, 2 sual birləndə, həmin xəstəlik uşağa keçə bilərmi və yaxud hamiləlik qorunub saxlanıla bilərmi? Yox, uşağa keçə bilməz həmin xərçəng. Sırf anada xərçəng var deyə uşağa keçəcək deyə bir şey yoxdur. Bəzi xərçənglər irsi olur, onlar o heç. Uşağın gələcəkdə bəlkə xərçəng riski olmuş ola biləcək, əgər o da qadındırsa və ginekoloji xərçəngdən söhbət gedirsə. Amma sırf anadan uşağa xeyr, xərçəng keçmir. Yenə də həftəsini qeyd etsəydi xanım, daha mən bəlkə düzgün cavab verə bilərdim hamiləliyin. Doktor, xərçəngdən müalicə almış, sağalmış bir xanım. Sonradan hamilə qalırsa, bunun hamiləlik dövrü xüsusi bir proqramlanma həyata keçirilir. Ümumiyyətlə, bunun doğuşu necə olur? Bu haqqında məlumat verərsiniz. Sözsüz ki, bəli, sözsüz ki, bu xanımların hamiləlikdə 2 qat diqqət cəlb edirlər belə xanımlar. Çünki dediyimiz kimi, öncədən keçirilmiş bəzi xərçəng hüceyrələri hormonal fonda aktivlik göstərə bilər. Ona görə mütləq bu xanımların hamiləliyi həm ginekoloq, həm onkoloq tərəfindən izlənilir və lazım olanda gərəkli müdaxilələr olunur. Doktor, ümumiyyətlə, yəni sizin bir bu fəaliyyətiniz dövründə belə bir hallara rastlaşmışsınızmı? Yəni hamiləlik dövründə xərçəng? Bəli, bəli. Bizim belə bir xəstəmiz olubdu. Hətta xanım süni maylanmaya gəlmişdi. Süd vəzində erkən evrə xərçəng hüceyrələri aşkarlanmışdı biopsiyada. Kiçik bir törəmə görülmüşdü süd vəzisində və biopsiya nəticəsi bizə birinci səviyyə, yəni birinci evrə xərçəng hüceyrələri atipiyaya gəlmişdi. Biz onkoloqla çox götür-qoy elədik, mamoloq onkoloqlarla və bu xəstə kakrasdakı hamiləliyini davam elətdirdi. Şükür Allaha. Hətta bəli, əkiz hamilə idi özdə. Bir 32-33 həftəsinə çatdı. Ondan sonra getdi əməliyyatını oldu və şükür Allaha hər şey yaxşıdır. Çox son. Təbii ki, sizin kimi həkimi varsa, bu da bir uğurlu nəticəyə təsir edir. Və biz yayımımızda göstərdiyi dəstəyə görə Harmony Health Hospital-a təşəkkür edirik. Harmony Health Hospital tibbin yüksək keyfiyyət və etibarlılıq standartlarını tətbiq etmək məqsədi ilə fəaliyyət göstərir. Hospital müasir infrastrukturu və beynəlxalq səviyyədə tanınan texnologiyaları ilə hər bir pasiyentə xüsusi diqqət ayırır. Bura peşəkar həkimləri ilə diaqnostikadan müalicəyə, reabilitasiyadan profilaktik tədbirlərə qədər hər mərhələdə yüksək xidmət göstərilir və fərdi yanaşılır. Bu müasir bir səhiyyə ocaqdır. Klinikada hər yaş qrupundan olan pasiyentlər üçün yanaşmalar təmin edilir, diqqət və qayğı göstərilir. Onların sağlamlığının uzun müddətli təmin olunması üçün peşəkar həkim briqadası fəaliyyət göstərir. Xidmətin keyfiyyətini daim inkişaf etdirmək və daha geniş spektrli xidmətlər təşkil etmək əsas məqsəddir. Sağlamlıqda etibarlı tərəfdaş olmaq üçün siz də Harmony Health Hospital-a dəvətlisiniz. 010 464 55 55, 012 464 55 55 telefon nömrələridir. Salahattin Əsgərova 147 ünvanında fəaliyyət göstərir. Bizdə isə sevilən radioda qısa bir reklam fasiləmiz var, sonra davam edəcəyik. Obid mağazalarından möhtəşəm indirim. Neod kombi 24 kW, indi 623 manat değil, 569 manat. Neod yağ radiatoru 97 manat değil, cəmi 88 manata. Bir də Bakı sağlamlığı da işarəliyim də. Olur. Sizin reproduktiv sağlamlığı Onun da var səhifəsi. O ne diyeyim siz? Bunu eləyim, sonra obisini də eləyək. Böğünün varsa düşür. Böğününüz varsa 100 min manata kreditten zaminsiz, girovsuz, dəqiqələr içində yararlanabilirsiniz. Elə indi businesscredit.az saytında tam online. Ətraflı 937, Abidə Mərkəzi Bankı 30-12-1992-ci il tarixli 2 nömrə lisenziyası əsasında fəaliyyət göstərir. Bir gün yok. Her zaman süper kıymetler. Tam Store Marketler şebekesinde 12-25 Noyabr tariflerinde 44-70 Ben yerim. Tamam. çeşitleri. Şimdi Olmadan bundan 38 gidelim. kapı. 180 adette pupa salfet 1 manat 58 kapı. 140 gram leş çeşitleri 2 Biraz manat uşaq konu 89 xərçəngdən kapı. danışıq. Tam Store.
uşaqlıq boynundan danışaq. İki suallar var. Hə, olar. Ondan sonra Alman Necə qarşısına almaq olar məsələn? Plastik, Ünvan, Atatürk Prospekti 118A, Aral Plaza, necə müəyyən olunur? Onu soruşurlar. 590 Hansı müayinə ilə? 00. Ya hamiləliyə planlayıramsa xərçəng risk olmamaq üçün sırf ginekoloji xərçəngdən hansı çirkab müayinələr Elə olmalı? kakraz buradan da olsun. Ondan keçərik. Diğer elektromobiller için burada tamir, detailing, hafta yuma ve diğer hizmetler hayata geçirilir. Han Hafta Servis, bir hafta servisten daha farklı ve üstün bir mekandır. Avtomobiliniz bu mekanda peşecar ve etibarlı evler olacak. Han Hafta Servis, avtomobilinizin ikinci evi. Ünvan, Babek Prospekti 109A. Əlaqə nömrəsi 050 708 10 10. Han Hafta Servis. Mətbəxinizdə xaos hökm sürür, yeniləmək vaxtıdır. Evcimin quraşdırılan texnikası, zərif dizaynı, ağıllı idarə etməsi və sağlam bişirmə imkanları ilə həyat tərzinizə mükəmməl uyğunlaşır. Bu axırıncı reklam. Sonra çıxırız, sonra fab. Fabdan sonrası. Raffle Edition, Akşehir'de premium yaşayış kompleksi, geniş parking, ağıllı ev sistemi, fitness zalı, konsiyerj xidməti, 7-24 təhlükəsizlik, dənizə və Akşehir mimarlığına ecazkar mənzərə, 3w.raffle.az və 050 288 4919. Space Radio'da reklamları dinlediniz. Sağlamlığın için elinden geleni et. 012 510 32 78 nömrəsini yığ və sualını həkimə ver. Bir daha akşamınız xeyir olsun. Space 104 FM sevilen radyo dinleyicileri. Radyo diaqnozda biz həkim mütəxəssisimizlə birlikdə istəyirik ki, sizin sağlamlığınızın qayğısına qalaq. Devcimiz də bəllidir ki, düzgün diaqnoz, düzgün həkimi seçməkdən keçir. Biz də bugün peşəkar həkimlərdən birini stüdiyamıza dəvət etmişik. Nurlana xanım Əmrahova, mama ginekoloq Bakı Sağlamlıq Mərkəzində, reproduktiv sağlamlıq mərkəzində fəaliyyət göstərir. Çox maraqlı bir mövzu ətrafında biz bugün müzakirə aparırıq. Ümumiyyətlə ginekoloji xərçəng xəstələrinin hamilə qalması və yaxud sonradan ana olmaq şansı. Doktorumuz çox faydalı, hətta belə deyək, möcüzəvi bir işlər görürlər xərçəng xəstələrinin sonradan ana olması üçün. Nömrələrini xatırladım: 051 970 40 50, 051 522 40 50. Buyurub zəng edə yazar, müayinə üçün yazıla bilərsiniz. Birbaşa stüdiyamıza WhatsApp vasitəsilə həm səsli, həm də yazaraq mesaj göndərə bilərsiniz. 077 800 0104 və ya 012 510 32 78 nömrəsinə zəng vuraraq canlı efimizə də qoşula bilərsiniz. Doktor, belə bir sual ünvanlandı ki, yəni hər bir şəxs, hər bir xanım ana olmazdan öncə, yəni planlayırsa və bu xərçəng risklərini aşkar etmək üçün, ümumiyyətlə bu xərçəng xəstəliyinin ilkin əlamətləri varsa, hansı müayinələrdən keçməlidir? Ümumiyyətcə, tək ana olmağa hazırlaşan qadınlar yox. Bütün qadınlar bu müayinələrdən keçməlidir. Keçmişdə ana olanlar da həmçinin, tək gələcək analar deyil və təbii ki, gələcək analar da həmçinin. Əsasən ən yaxşı erkən dövrdə aşkarlana biləcək xərçəng uşaqlıq boynu xərçəngidir. Dünyada bunun üçün, belə deyim də, erkən aşkarlanması üçün skrining proqramları çoxdandır yaradılıb və bu az təktük xərçənglərdən biridir ki, onun törədicisi belə bəllidir. Uşaqlıq boynu xərçənginin törədicisi insan papiloma virusudur. HPV dediyimiz virusdur. Bu artıq sübuta yetirilib, illərdir bilinir. Hansı növləri bu virusun, o da bilinir. Necə bu virusdan qorunmaq lazımdır? Bu peyvənd belə var artıq virusdan qorunmaq üçün. Bəzi ölkələrdə hətta bu peyvəndi uşaqların peyvənd cədvəlinə belə salıblar. Qız uşaqlarından söhbət gedir, amma oğlanlara da vurula bilər. Bizdə hələ ki bu peyvənd cədvələ salınmayıb, amma yenə də ölkəmizdə geniş tətbiq olunur və kim bilirsə, məlumatlıdırsa, artıq 11, 12, 13 yaşında qızlara bu peyvəndi vurmaq olur. Gardasil adlanan bir peyvənddir. Bu peyvənd demək olar ki, uşaqlıq boynu xərçəngindən çox effektiv şəkildə qoruyur. Bu bir. İkincisi, uşaqlıq boynu xərçənginin erkən dövrdə aşkarlanması, uşaqlıq boyundan olunan PAP test deyə bir müayinə üsulu var. Yəqin ki, çox xanımlar bunu eşidiblər. Bu da təbliğ olunur geniş miqyasda. Bəzi dünyada məcburidir bu. Məsələn, zəng eləyirlər xanım. Tamam, İngiltərədə hətta zəng elib evdən çağırırlar ki, sizin PAP test vaxtınızda durun gəlin.
elə xanımları çağırırlar, xəstəxanalara da götürürlər. Bizdə hələ o səviyyədə deyil, amma yenə də xanımlar elətdirir artıq. Bilikli xanımlarımız da çoxdur. Pap test bütün reproduktiv yaşa çatmış xanımlar ildə bir, ən az heç olmasa 2 ildə bir bu test olunmalıdır və bu test sırf uşaqlıq boynu xərçəngini erkən dövrdə aşkarlamağa imkan verir və analıq planlayan, hamiləlik planlayan hər bir xanıma tövsiyə edirəm ki, bu testi elətdirsinlər. Bu sırf uşaqlıq boynuna aiddir. Təəssüf olsun ki, yumurtalıq xərçəngini erkən dövrdə aşkarlayan heç bir skrining metodu hələ ki icad edilməyibdir. Yalnız ildə bir dəfə bəlkə üzüyə düşməklə siz bunu biraz ən azından özünüzü sığortalamış ola bilərsiniz. Doktor, elə bir maraqlı mövzuya toxundunuz, uşaqlıq boynu xərçəngi. Bu dəqiqə mən yəni araşdırırdım bu mövzuları. Efirə təbii ki, siz dəvət edirsiniz, məlumat yığmaq üçün. Ən çox yayılmış formasıdır. Ümumiyyətlə, bu xərçəngin bu növü nədir, necə aşkarlanır, təbii ki, skrining yolunu dediniz, müayinə yolunu. Bu nədir, nəyə səbəb ola bilər? Müalicəsi, müayinəsi, bu haqda ətraflı bir məlumat istəyirsiniz. Veriliş başlayanda mən qeyd elədim ki, xanımlarda süd vəzindən sonra ikinci ən çox görülən xərçəngdir və dünyada da xanımların ölümü, xərçəngdən ölüm səbəblərindən ikinci yerdə olan sırf uşaqlıq boynu xərçəngidir. Bizim ölkədə də həmçinin bu belədir. Birinci yerdə süd vəzi xərçəngi gəlir, xərçənglərin arasında ikinci yerdə uşaqlıq boynu xərçəngi. Baxmayaraq ki, artıq bunun erkən etapda aşkarlama metodları var. Yenə də biz bəzən çox erkən, çox gec mərhələlərdə belə bunları görə bilirik, çox təəssüf ki. Burada nə baş verir? Həmin mən bu dediyim virus ki var, bu papilloma virusu. Bu sırf uşaqlıq boynunun hüceyrələrində yaşayır. Və o hüceyrələrin yenidən doğulmasına gətirib çıxarır, belə deyək, dəyişməsinə gətirib çıxarır, atipik hüceyrələrin yaranmasına gətirib çıxarır. Amma əgər bu xərçəng erkən dövrdə aşkarlanarsa tamamilə sağalma mümkündür. Çox xırda bir müdaxilə ilə belə, hətta uşaqlığı çıxartmaq da lazım olmur. Sadəcə olaraq uşaqlıq boynunu, belə deyim, konizasiya adlanan bir prosedur var. Sırf o atipik hüceyrələr götürərək tamamilə bu xərçəngdən qurtulmaq mümkündür. Yəni ona görə də məncə qadınlar biraz özlərinə yaxşı fikir versinlər, pap testlərini və peyvəndlərini mütləq vaxtında elətdirsinlər. Qeyd edim ki, Nurlan Əmrahova Bakı Sağlamlıq Mərkəzində reproduktiv sağlamlıq mərkəzi var, fəaliyyət göstərir. Möhtəşəm kollektivi, peşəkar həkimləri, Gülərüz kollektivi və Azərbaycanda belə deyək, süni mayalamanın əsasını qoyan bir həkimin rəhbərliyyətində çalışır, Öndər doktorun, Öndər Tulumacının və nömrələrini xatırladım, 051 970 40 50, 051 522 40 50. Buyurub bu nömrələrə zəng edib müayinə və müalicə üçün müraciət edə bilərsiniz. Doktor, ümumiyyətlə bu xəstəliyin ən çox yayılmış əlamətləri hansıdır? Uşaqlıq boynu xərçəngi nəzərdə tutursunuz. Erkən dövrdə heç bir əlamət verməz adətən, ancaq skrining metodu ilə aşkarlaya bilər. Amma artıq xəstəlik irəlilədikcə nə kimi ola bilər? Əlamətlər təbii ki, bu qanama əlamətidir, birincili olaraq. Kontakt qanamalardır. Kontakt qanamalar və yaxud durduq yerdə sadəcə qanamalar. Belə bir əsassız qanamalar olduqda mütləq xanımlar müayinələrə getməlidir. Və erkən dövrdə də heç bir başqa açığı olmur əlaməti. Elə ən pisi də budur ki, erkən dövrdə özünü büruzə vermir. Bir çox xərçənglər belədir, həmçinin uşaqlıq boynu, həmçinin yumurtalıq xərçəngi belədir. Sadəcə artıq xəstəlik irəlilədikcə o zaman özünü büruzə verə bilir və ən pisi də budur ki, artıq xəstələr bəzən irəliləmiş xərçənglə müraciət edəndə artıq iş işdən keçmiş olur. Doktor, ümumiyyətlə bunun bir mərhələləri varmı, erkən, sonra orta mərhələləri? Bəli, əlbəttə ki, mərhələləri var. Hətta pap testdə belə bunun qradasiyaları var. Məsələn, pap testdə biz götürürük, erkən mərhələ gəlir, ikinci, üçüncü mərhələ. Pap testdə biz bunun düzdür diaqnozunu qoya bilmirik, sadəcə təxmin edə bilirik ki, burada belə bir şey olar. İkinci etap nədir? Məsələn, pap test elədik, anormal hüceyrə gördük orada. İkinci etap nədir burada? İkinci etap həm kolposkopiya. Kolposkopiya nədir? Uşaqlıq boynunu böyüdülmüş bir cihazla, lupa deyək də, belə el arasında. Mikroskopdan daha böyük. Yox, mikroskopdan böyük deyil, lupadan biraz daha böyük bir alətlə onun elə bil ki, görüntülənməsi uşaqlıq boynunun və orada əgər anormal sahə görülürsə, oradan biz xüsusi tikə alırıq, bir tikə alırıq biopsiya və onu göndəririk artıq müayinəyə və orada artıq tamamilə düzgün %100'lük diaqnoz qoyulur, bu bir. İkincisi də bu dediyim həmin bu virus ki var, hansı ki bu uşaqlıq boynu xərçəngini yaradır. Bu virusu da həmçinin biz yoxluyuruq.
Əgər virus çıxırsa, o zaman daha da biz risk altına almış oluruq bu xəstələri. Yox, virus çıxmırsa biraz daha rahat oluruq ki, tamam virus yoxdur, xərçəng olma ehtimalı o zaman azalır. Və qadın orqanların xərçəngin arasında yeganə xərçəngdir ki, bunun sırf törədicisi virusdur. Və bu artıq demək olar Elə ki, bir sualımız var idi ki, HPV infeksiyası olmasa da uşaqlıq boynu xərçəngi ola bilərmi? artıq bizə deyirlər ki, xeyr, ola bilməz. Və yeganə törədici odur. Doktor, bəs hamiləlik zamanı bu aşkarlanarsa, hamiləlik dayandırılırmı və ya normal doğuşa və ya keysəriyyə əməliyyatına gedə bilirmi? Bu da çox yaxşı sualdır. Adətən, ümumiyyətcə, hamiləlik vaxtı normalda biz pap test eləmirik, əgər xəstənin heç bir şikayəti yoxdursa. Çünki hamiləlik vaxtı pap testdə düzgün cavab gəlməyə bilər. Orada hamiləlik vaxtı da bəzi dəyişikliklər baş verdiyi üçün pap testin çox da biz belə deyim də etibar etmirik. Amma hamiləlik vaxtında qadının hər hansı bir şikayəti yaranırsa və yaxud biz müayinədə uşaqlıq boynunda anormal bir şəkildə bir şey görürüksə, o zaman bu qadınlar birbaşa biopsiyaya gedir. Dediyim həmin bu kolposkopiya və biopsiya və əgər orada atipik hüceyrə aşkarlanırsa, xanımın daha da irəli belə deyim də müayinə metodlarına biz göndərik. Bunlara MRT daxildir. MRT hamiləlik dövründə olar, icazə var. Dölə də heç bir zərəri yoxdur. Xanım MRT-dən keçir, digər müayinə üsullarından keçir və əgər xərçəng çox erkən mərhələdədirsə, o zaman biz hamiləliyi davam etdirə bilərik. Çünki uşaqlıq boynu xərçəngi sürətlə inkişaf edən bir xərçəng deyil. Biraz gec inkişaf edən bir xərçəngdir və bizim vaxtımız var ki, uşağı 7-8 ayına çatdıraq, ananı azad edək, ondan sonra ananın müalicəsi ilə məşğul olaq. Burada təbii ki, normal doğumdan söhbət gedə bilməz. Yalnız və yalnız keysəriyyə kəsiyi vasitəsilə. Doktor, dinləyicimiz soruşur ki, kolonoskopiya ağrılı prosedurdur. Kolposkopiya. Kolposkopiya ağrılı prosedur deyil, yox. Bu nə bilim, bəlkə xəstələr... Bəli, kolonoskopiya bəli, ağrılı prosedur. Kolonoskopiya bildiyimiz kimi narkozla olur. Kolposkopiya elə bir şey deyil, invaziv bir şey deyil. Yəni xəstənin tamamən daxilinə biz daxil olmuruq, belə deyək. Sadəcə adi güzgülərlə müayinə necə aparılırsa, kolposkopiyada düşünün ki, güzgülərlə müayinə kimi bir şeydir. Heç bir ağrısı yoxdur. Biopsiyada həmçinin ağrısız icra olunur. Həmçinin də pap test. Yəni orada heç bir ağrı yoxdur. Dinləyicimizin daha bir sualı var ki, uşaqlığı qoruyaraq müalicəsi mümkündür bu xərçəngin? Bəli, bəli, mümkündür. Yenə də biz eyni şeylərə qayıdırıq ki, erkən mərhələdə aşkarlanma. Əgər xəstəlik erkən mərhələdə aşkarlanarsa, uşaqlığa biz heç bir zərər vermədən sadəcə uşaqlıq boynunun səthi hüceyrələrini götürərək, konizasiya dediyimiz bir üsulla bu xanımları tamamən bu xəstəlikdən qurtarmış oluruq. Sadəcə olaraq bu xanımların gələcəkdə əgər hamiləlik istəyi varsa, bəzən hamiləlik vaxtı uşaqlıq boynu uşağı saxlamağa yetməyə bilər. Çünki orada biz kəsik aparırıq, uşaqlıq boyunu biraz kəsirik. Ona görə bu xanımlarda hamiləlik vaxtı tikiş qoymağı məsləhət görülür uşaqlıq boyuna ki, uşağı salmasınlar böyük həftələrdə və bu da kifayət edir çox vaxt. Doktor, sanki siz bizim dinləyiciləri də qabaqlamış olursunuz suallarla. Siz indi konizasiya əməliyyatının adını çəkdiniz, dinləyicimiz soruşur ki, bu əməliyyat gələcəkdə hamiləliyə təsir edir? Dediyim kimi, yəni sırf hamilə qalmağına heç bir təsiri yoxdur, amma hamiləliyi daşımağa bəzən təsir göstərə bilər. Bu, əgər məsələn konizasiya olmuş xanımlara biz əkiz hamiləlik tövsiyə etmirik məsələn. Əgər bu xanımlar sonradan süni maylanma olursa, o zaman tək embriyo transferi bunlara məsləhətlidir. Çünki bunlarda erkən doğum riski yüksəkdir və bu xanımlarda profilaktik olaraq uşaqlıq boynuna, profilaktik, yəni ki, önləyici bir tədbir olaraq uşaqlıq boynuna tikiş qoyulması erkən həftələrdən tövsiyə olunur. Təbii ki, doktor, biz də bilirsiniz, siz hər gün qarşılaşırsınız belə bir xəstələrlə və elə bir sual var dinləyicimizdən, bizdə hər şeyə zəmanət istəyirlər. Nəyə zəmanət? Süni mayalanma, peyvəndə. Peyvəndəki uşaqlıq boynu xərçəngindən tam %100 qoruyurmu peyvənd? Təəssüf ki, bildiyiniz kimi tibbdə tam %100 sözünü biz ümumiyyətcə işlətmirik və sevmirik. Yəni, biz dəfələrlə efirdə də qeyd edirik ki, tibbdə zəmanət deyilən bir şey deyil. Zəmanət yalnız mağazalarda müəyyən aldığımız bir şeylərdə verilir. Tibbdə 2 üstə gəl ki, bildiyiniz kimi garantili 5 olmur heç vaxt. Yəni 4 olmur, pardon, heç vaxt. 5 də ola bilir, 3 də ola bilir və s. Belə deyim də, çox böyük ehtimalla qorumuş olursunuz. 100% olmasa da bir 80-90% qorumuş olursunuz. Amma mən peyvənd elətdim, daha mənə pap test zad elətdirmək lazım deyil, belə şey yoxdur. Peyvənd eləyirsiniz, amma yenə də skrining müayinələrinizi də
bəlkə hər il yox, artıq 2 ildə bir, 3 ildə bir davam elətdirməlisiniz yenə də. Doktor, peyvənd bir dəfə mi vurulur, yoxsa mütəmadi bir xarakter daşıyır? Peyvənd bir dəfə vurulur, yəni bir kurs vurulur. Bir kurs 3 dəfədən ibarətdir. Cəmi 3 peyvənd vurulur müəyyən aralıqlarla. Amma artıq o bir kursla da biz bitiririk. Yəni bu ömürlük demək olar ki, immunitet yaradır. Dinləyicimiz soruşur ki, peyvənd hansı yaşda vurulmalıdır? İdeal olaraq peyvənd erkən yaşda vurulmalıdır. 12-13 yaşa qədər, 14 yaşa qədər. Amma ümumiyyətcə hər hansı bir yaşda vurula bilər. Təbii ki, çox, məsələn, 50 üstü yaşda çox da məsləhət görmürük, çünki çox da mənası olmur. Amma hər bir yaşda vurula bilər. 20 yaşda da, 30 yaşda da, 40 yaşda da, hər bir yaşda vurmaq mümkündür. Amma peyvəndə vurmamışdan öncə ümumiyyətcə bizim papilloma virus statusumuzu yoxlamalıyıq. Görək, gerçəkdən biz daha öncə yoluxmuşuq ya yox. Və bir şey də vurğulayım, hətta papilloma virusu artıq yoluxmuşuqsa belə, yenə də peyvənd tövsiyə olunur. Yenə də qoruyucu təsirə malikdir. Əslində doktor bu sualın cavabını vermişdi, amma dinləyicimizin belə deyək, xətrinə dəyməyən bir sualı bir də səsləndirək ki, subay xanım vurdurmalıdır, yoxsa ailə qurandan sonra da vurdura bilər? İdealda subay xanım vurdurmalıdır. Əslində, qayda qanunla subay xanım vurdursa qoruyucu təsiri daha yüksək olar. Çünki biz bu virusa yoluxmadan artıq xanımı qorumuş oluruq. Yəni, əslində hə, cavab hədir, subay qadın vurdurmalıdır, amma evləndikdən sonra da vurmaq olar. Doktor, ümumiyyətlə, bir dəfə kimsə bu xərçəngə yoluxdu, müalicə alınır, təkrarlanma riski qalırmı? Bəli, təəssüf ki, təkrarlanma riski qalır və biz, məsələn, tutalım, kanizasiyadan danışdıqda, tutalım, aşkarladıq erkən mərhələdə, kanizasiyasını elədik. Kanizasiya eləyəndən sonra erkən dövrdə 6 aydan bir yenə də biz pap testlərimizi eləyirik. Çünki biz səthi hüceyrələri götürdük, amma o daha dərinə də gedibmi, getməyibmi bilmirik. Ona görə o pap testləri mütəmadi olaraq yenə də davam etdiririk. Təəssüf ki, bir dəfə oldu, bitdi, o demək deyil ki, daha təkrarlanmayacaq. Ümumiyyətlə, hər növ xərçəngə bu aiddir. Xərçəng xəstəliyi təəssüf ki, təkrarlanan bir xəstəlikdir. Yəni doktor, pap test ildə bir dəfə dediniz də, səhv eləmirəmsə? Bəli, ümumiyyətcə müxtəlif ölkələrdə müxtəlif rejimlər var. Bəzi ölkələr 3 ildə bir tövsiyə edir, bəziləri 2 ildə bir tövsiyə edir. Şəxsən mənim tövsiyəm ildə bir dəfə etməkdir. Doktor, bəs bu müalicə mərhələsini bitirəndən sonra izlənmə planı bir proqramı olurmu? Dinləyicimiz deyil, onu soruşurdu ki, yəqin ki, bu qarşılaşıb belə bir problemlə və bir proqramı xahiş edirəm üstündən keçək ki... Bəli, əlbəttə ki, belə bir proqram var. Tutalım, siz elətdirdiniz pap testinizi, tutalım, tapdılar, sizdə kanizasiya elədilər. Kanizasiyadan sonra ilkin dövrdə əvvəl kanizasiyadan 3 ay sonra pap test təkrarlayırıq. Təmiz çıxırsa 6 ay sonra təkrarlayırıq. Təmiz çıxırsa 6 ay sonra bir də təkrarlayırıq. Ondan sonra artıq ildə bir rejimə keçirik. İldə bir rejimlə davam edirik. Ta ki, xanımların 50 yaşını ötənə kimi. 50 yaşını ötəndən sonra 3 ildə bir rejimə keçə bilirik. Doktor, yəni bu tam ətraflı izah edirsiniz. Təbii ki, bu xanımlara yaxın mövzu olduğu üçün, mənə biraz yadıma mövzu olduğu üçün suallar ola bilər ki, təkrarlana bilir. Və burada suallar var ki, screening bu xəstəliyi, yəni yaş dövrünə görə mi fərqlənir, yoxsa eyni bu müalicəni, bu screening müayinələri hər yaşda olan xanım mı keçə bilər? Yoxsa, məsələn, belə deyək, 16 yaş, 17 yaş, 18 yaşda bir xanımın keçdiyi müayinə ilə daha yüksək yaş qrupu, 40-dan yuxarı yaş qrupu eyni müayinə planını keçir. Əslində pap testləri biz evlilik həyatı başlayandan sonra başlayırıq. Subay xanımlara bunu eləməyə ehtiyac yoxdur. Nə vaxt ki, evlilik həyatı başlayır, o zaman pap testlərə başlanılmalıdır və ildə bir dəfə yaşından asılı olmayaraq, tam 50 yaşına qədər tövsiyə edirik, ildə bir dəfə olunsun, yaşından asılı olmayaraq. Yəni, məsələn, bir xanım gəlir bizə müayinə, bir yox, bir çox xanım gəlir bizə müayinəyə, 40 neçə yaş var, heç bir dəfə də pap test olmayıbdır və yaxud pap test haqqında heç bir məlumatı yoxdur, eşitməyib. Mən ümumiyyətcə bir qayda olaraq, məncə bütün ginekologlar bunu etməlidir və yəqin ki, edir. Çünki bu mühüm bir məsələdir. Müayinəyə gələn, hər hansı bir səbəbdən müayinəyə gələn hər bir xanımdan bu sualı veririk və verməliyik ki, sizdə pap test olunub mu indiyənə kimi? Və xanımların çox təəssüf ki, əksəriyyəti bilmirlər. Nədir pap test? Yox, nədir ki bu? Yox, olunmuyubdur. Ən çox eşitdiyimiz cavablar budur. Və artıq biz xanımı nə vaxt tuturuqsa, onda da başlayırıq, belə deyim, screening testlərini aparmağa. Bu xəstəliyə yoluxmuş xanım
müalicə müddətini bitəndən sonra. Yəni nə qədər sonra aktiv həyata başlayır, cinsi həyata başlayır, dinləyicimizin sualıdır və bunun cinsi həyata təsiri olurmu sonradan? Erkən dövrdə aşkarlanan və konizasiya müalicəsi ilə müalicə olunan xanımların cinsel həyatına heç bir təsiri olmur. Belə konizasiya prosedurundan sonra orada müəyyən bir yara səthi yaranır və o yara səthinin tam sağalması üçün heç olmasa bir 4 həftə vaxta ehtiyacımız var. 4 həftə, 4-6 həftə arası vaxt keçir, xanımlar müayinələri gəlir və biz nə vaxt ki gördük ki, yara sahəsi belə deyək də tam bağlanır, necə ki bizim əlimizdə, ayağımızda yara olanda, necə o sonradan dəri ilə bağlanır, o da eyni şəkildə sonradan dəri inselikli qışayla bağlanır. Nə vaxt ki biz gördük ki, xanımın yarası artıq bağlanıb, o zaman xanım tam rahat, normal həyatına davam edir, hər bir işini, idmanını və s. Heç bir belə deyim də limitimiz olmur bu xanımlardan. Doktor, bəs sağlam həyat tərzi və zərərli vərdişlərin təsiri necədir? Zərərli vərdişlərin təsiri çoxdur təbii ki. Uşaqlıq boyunu xərçəngin etiologiyasında bu öz rolunu tapmasa da, ümumiyyətcə bütün xərçənglərin etiologiyasında böyük rolu var. Olsun yumurtalıq xərçəngi, olsun süd vəzi xərçəngi. Zərərli vərdişlərdən başqa zərərli yeməklər, deyək, qeyri-sağlam həyat tərzi, artıq çəkiyə toxunmaq istəyirəm. Artıq çəki xüsusən uşaqlıq boyunu deyil, amma endometrial xərçəng, uşaqlığın iç qatı ki var, uşaqlığın iç qatı. Onda xərçəngi əmələ gələ bilir xanımlarda və buna artıq çəki birbaşa risk faktorudur. Niyə görə artıq çəki bu xərçəng üçün risk faktorudur? Çünki artıq çəkili xanımlarda piy toxumalarında bu estradiol dediyimiz hormon var. Piy toxumalarında o hormon ifraz olunur. O hormonun nə vaxt ki səviyyəsi yüksək olur, bu xanımlarda endometrium get-gedə qalınlaşa gedir və bir etapda həmin hüceyrələr atipik hüceyrələrə çevrilə bilir. Elə ona görə də piylənmə risk faktorudur. Əminəm ki, tək endometrial xərçəng üçün deyil, bir çox xəstəliklər üçün risk faktorudur. Həmçinin də endometrial xərçəng üçün. Siqaret çəkmək, təbii ki, bu müasir dövrdə dəbdə olan veyplər və s. Elektron siqaretlər və s. Bunların hamısı yumurtalıq xərçəngi üçün risk faktorudur. Endometrium xərçəngi üçün, süd vəzi xərçəngi üçün risk faktoru hesab olunur bəli hamısı. Çox sağ olun doktor. Siz də əziz xanımlarımız belə bir problemlə üzləşmək istəmirsinizsə, vaxtında müayinədən keçmək istəmirsinizsə, buyurub Bakı Sağlamlıq Mərkəzində reproduktiv sağlamlıq mərkəzinə şəxsən Nurlana xanım Əmrayevaya müraciət edə bilərsiniz. 051 970 40 50, 051 522 40 50 əlaqə nömrələridir. Yaza və ya zəng edə suallarınızı verə bilərsiniz. Müayinə və müalicəsi, yəni belə deyək, biz zəmanət veririk ki, siz yaxşı nəticə alacaqsınız. Nurlan xanım, başqa bir mövzuya keçid eləmək istəyirəm. Süni mayalanma sonsuzluq problemi ilə bağlı. Burada dünən biz Öndər doktorla gözəl bir müzakirəmiz oldu. Təbii ki, bu elə bir mövzudur ki, saatlar bəzən çatmır. Bəli, elədir. Və dünəndən biraz yığılıb qalan suallar, dinləyicilərimizin qaranlıq qalan məsələlər var. İstəyirəm o ətrafda danışaq. Sonsuzluq müalicəsindən sonra doğuş. Dünən bununla bağlı bir xeyli suallarımız var idi. Ümumiyyətlə, bir stereotip var, bir yanlışlıq var ki, süni mayalanmadan sonra mütləq qeysəriyyə yolu ilə əməliyyat, qeysəriyyə yolu ilə uşaq doğulur və bugün sizlə bu məsələni müzakirə edəndə də toxunduq ki, bəzən həkimləri günahlandırırlar ki, qəsdən qeysəriyyə əməliyyatına üstünlük verirlər. Ümumiyyətlə, yəni sonsuzluq müalicəsindən sonra doğuş tam ətraflı bir izah edin ki, dinləyicilərimizin sualı qalmasın. Çalışaram. Sonsuzluq sonrası doğuş təbii ki mümkündür və ümumiyyətcə sonsuzluq müalicəsi sonrası baş verən hamiləliklə normal yolla baş vermiş hamiləlik arasında təbii ki fərq var. Eyni şey deyil təbii ki. Amma çox da fərq yoxdur. Yəni çox da fərq yoxdur. Əgər normal hamiləlikdə olan əks göstərişlər yoxdursa, normal hamiləlikdə olan normal doğuma necə hansıdır əks göstərişlər? Məsələn, əkizləri doğuzdurmuruq, uşaq tərs gəlirsə doğuzdurmuruq, ananın çanağı ilə uşağın başında uyğunsuzluq varsa doğuzdurmuruq. Bu şeylər süni mayalanma xəstələrində də şamil olunur.
Süni mayalanma xəstələrində niyə görə əksəriyyəti keysəriyyə olunur? Bu sual gələ bilər. Bəs elədirsə yaxşı, niyə hamını tutub kesir eləyirsiniz, hə? Bizə deyirlər. Biz eləmirik. Əslində bu xəstələrin tələbi olur çox vaxtı. Niyə görə? Çünki uşaq qiymətli uşaq sayılır. Bu pasiyentlər bu uşağa gələn yolda çox şeydən keçirlər. İllər, uzun illər gözləyirlər. Çox əziyyətlərdən keçirlər. Maddi, mənəvi və s. Və belə deyim də, yenə də xəstələrin dili ilə demiş olsaq, garantili bir garanti istəyirlər ki, uşağı mənə sağlam verəcəksiniz. Hə. Ona görə xəstələrin tələbi olur. Yox doktor, gəlin biz kesir eləyək. Mən istəmirəm. Birdən uşağım doğuş yolundan keçər, travma alar, birdən bir şey olar. Doğuş bildiyiniz kimi biraz daha qapalı qutudur. Keysəriyyədə uşağı biz kəsirik və dərhal çıxardırıq. Asant yoldan. Asant yoldan uşağı dartıb çıxardırıq. Doğuşdan bəzi ağırlaşmalar olanda həkim belə müdaxilə edə bilmir. Biz təbliğ etmirik təbii ki. Əgər hər şey yaxşıdırsa biz daimi xəstələrimizə deyirik ki, normal doğuş edə bilərsən. Amma xəstələrin əksəriyyəti bu cavabı verir ki, doktor biz bu uşağı çox gözləmişik, gəlin biz bunu əməliyyatla götürək. Və açığı bu xəstələrin bu tələbi altında da biz də qarşısında da bir şey deyə bilmirik. Ümumiyyətcə bizim Səhiyyə Nazirliyinin protokolunda sonsuzluq, uzun müddət sonsuzluq keysəriyyə kəsiyinə göstəriş kimi var. Yəni tibbi protokolda özünü tapır. Bəli. Doktor, ümumiyyətlə mütəxəssissiniz, neçə ildir bu sahədə çalışırsınız, xeyli təcrübəniz var, gözəl bir mərkəzdə fəaliyyət göstərirsiniz. Siz, məsəl üçün, öz yaxınınıza hansını məsləhət görərdiniz? Heç bir əks göstəriş yoxdur, normal doğuş da ola bilər. Çox gözəl və çətin sualdır əslində. Əgər heç bir əks göstəriş yoxdursa və bir şeyini vurğulamaq istəyirəm, indiki qadınlarımız biraz, qızlarımız biraz bir öncəki nəsildən fərqlənir. Nə ilə? Biraz dözümləri az olur, ağrıya dözmək istəmirlər, çətinliklərə biraz hazırlıqlı deyirlər. Doğuş prosesi də bilirsiniz ki, biraz uzun, ağrılı, sancılı prosesdir. Yox, mən bilmirəm, yaşamamışam. Yəni xanımlar bilir, təbii ki, yaşayanlar, yaşamayanlar da eşidib bilir. Yəni deyirlər ki, kişilərdə böyrək daşının düşməsi analoji bir ağrıdır. Məncə o onun 10%'dır. 10% də olsa, onu 3 dəfə yaşamışam. Bəli. Ona görə biraz xanımın, belə deyim də, doğacaq xanımın psixoloji mən həmişə vəziyyətinə fikir verirəm. Lap öz yaxınım olsun, mən onsuz bütün xəstələri biz öz yaxınımız kimi qəbul edirik. Əgər görsəm ki, xanım gerçəkdən özünü kökləyib doğmağa, bəli, doktor, mən doğa bilərəm, mən dözəcəm, hər şey yaxşı olacaq və s. Bu xəstələri biz təbii ki, sövq edirik ki, doğsunlar. Özümüzdə onları məsələn görürük ki, təbii doğuş. Amma görürük ki, yox, xəstə biraz nyamnım eləyir, yox, doktor, mən sancıya dözümüm yoxdur, yox. Keysəriyyə, normal doğumun ortasında həkimdən yalvarıb keysəriyyə istəyəcəyinə, bəri başdan keysəriyyə olmağı daha açığı məsləhətlidir bu tip xəstələrin. Çox sağ olun, ətraflı cavaba görə doktor. İndi isə Sevilən Radioda bir reklam fasiləmiz var, ondan sonra davam edəcəyik. Obid mağazalarından möhtəşəm indirim. Neot su qızdırıcı 24 kilovat fanlı. Neçə dəqiqəmiz var? 15 dəqiqəmiz var. 15 dəqiqə. Nə qədər bir reklam? Reklam 1-2 dəqiqə var. Nədən danışacaq var suallar? Mən də onu deyirəm. Siz elə bu ətrafda təbii biraz... Davaydı. Siz əkizlərdən biraz danışın. Ona gələcəm. Siz deyin ki, siz sizin məlumatı varsa, əkiz uçan çox olur da. Bunlar nə ilə fərqləndir və s. Anlaşmalar ola bilir. Test çıxa bilərsən. Mənə bir damcı su verə bilər, görürsən xanımın alır. Mən. Deyim ona. Zəhmət olması biraz. Keçən dəfə nə sual verdim, məndə doktor o qədər gülür. Məndə doktor, bizdə hansısa ailədə baxmışsınız ona nömrəyə yox, paylaşmışam TikTok'da onu. Bir şeydə yazmışlar, yəni adını qoyublar. Amma çox qəşəng vaka danışdı. Əslində çox gözəl idi. O vakamız bizim məşhurdur. Mən bilmirdim, amma onu sırf təsadüfən aldım. İlk geçici bildirir, bayağı səviyyəli. Siz çox gəldiniz mi? Koyuyor nasıl olsun? Hap çok önemli. Onlarıyla həyat tərzimizə mükəmməl uyğunlaşır. LG, zövqünüzə uyğun, ağıllı mətbəx.
Ağşəhərdə premium yaşayış kompleksi Raffle Edition 30% ilkin ödəniş, 36 aylıq daxili kreditlə mənzilləri əldə etməyə tələsin. Ətraflı 3w.raffle.az və 050 288 4919. Space Radio'da reklamları dinlediniz. Şok, şok, şok. 25 kilogramlık Fabkim keramika yapıştırıcısı. 7 manata değil, 4 manat 90 qəpik. Hər ikisə də ustama hediyə kuponu var. Fab faydasını alanlar bilər. Məhsulu bütün inşaat mağazalarından ala bilərsiniz. Sağlamlığın üçün elindən gələni et. 012 510 32 78 nömrəsini yığ və sualını həkimə ver. Bir daha akşamınız xeyir olsun. Bakının tıxaclı bir günündə təbii ki, maraqlı bir mövzularla istəyirik ki, sizin tıxacda keçirdiyiniz vaxtı daha səmərəli eləyək və sırf səhhətinizlə bağlı maraqlı sualları cavablandıraq həkim mütəxəssislərimizlə birlikdə, xüsusilə xanım sürücülərimiz üçün bugün nəzərə almışıq. Müxtəlif mövzulardan danışdıq. Çox gözəl bir maraqlı peşəkar qonağımız var. Həkim mama ginekoloq bizim Nurlana xanım Əmrahova Bakı Sağlamlıq Mərkəzində reproduktiv sağlamlıq mərkəzində fəaliyyət göstərir. 051 970 40 50 051 522 40 50 telefon nömrələridir. Zəng edək, yaza, müalicə və müayinə üçün müraciət edə bilərsiniz. Çox maraqlı mövzulardan danışdıq. Nurlan xanım, daha bir maraqlı mövzuya keçdirmək istəyirəm. Bu xüsusilə süni mayalanmadan sonra əkizlər, üçəmlər, mən bildiyimə görə sizdə 5 də olub. Bir Sizin dəfə oldu. mərkəzdə. Yəni bu ictimaiyyət arasındadır ki, bu həkimin istəyinədir. Hətta sizə bir söz deyim tam səmimi. Təbii, yəni hamiləliklə əkiz olanlara belə sual verirlər ki, siz Süni mayalama elətdirmisiniz. Yəni bu prosedur necə baş verir? Bu xəstənin, pasiyentin istəyi ilə mi bağlıdır, yoxsa sırf təsadüfdən mi olur? Bəli, çox vaxt xəstənin istəyinə bağlı bir şeydir. Ümumiyyətcə bir şey deyim. Çox ölkədə, Türkiyədə də, Türkiyənin özündə də, Avropanın demək olar ki, əksər ölkələrində belə bir qanun var. Və qanunla həkimə qadağa edilir ki, bir embriondan çox qoyulsun bir xanıma. Bəli. Bizdə bu qanun yoxdur. Ona görə də biz xəstələrin qarşısında belə deyim, biraz qanun olmadığına görə xəstənin istəyinə bağlı olur. Yəqin ki, yeni qanun layihəsi hazırlanır, orada nəzərə alınacaq. Bəlkə də nəzərə alınar, bəli. Xəstə tələb edir çox vaxt bizdən ki, doktor, mənə bir dənə qoymayın, xahiş edirəm. Çox xəstə, əksər demək olar 90% xəstə bir embriyo transferi istəmir. Çünki bir embriyo bir şans deməkdir, 2 embriyo 2 şans deməkdir. Bunlar sırf əlkiz tələbi ilə də istəmirlər bunu. Sadəcə 2 dənə qoyun ki, heç olmasa biri tutsun. Heç olmasa biri tutsun, amma bunların bəzən ikisi tuta bilir, bəzən 3 də qoyuruq biz. Məsələn, daha öncə bir neçə dəfə alınmayan xəstələrə və yaxud yaxşı anamnezi olmayan xəstələrə bəzən 3 embriyo transferi belə eləyə bilirik və bunlar əkizlə üçəmlə nəticələnir. Əslində bu bizim çox da sevmədiyimiz hallardır, əkiz üçəm hamiləliklər. Təbii ki, əkiz uşaqlar çox şirin olur doğulandan sonra, amma ana o uşaqları doğana qədər hansı yollardan keçir onu ancaq biz bilirik. Biz də bir də ana özü əkiz və üçəm hamiləliklər. Atalar heç nə bilmir. Atalar da bilir təbii ki, bu işdə atalar da belə vasitə iştirak edir. Yəni əkiz hamiləliklər yüksək riskli hamiləliklərdir. Əkiz hamiləliklərdə bütün hamiləliklərin ağırlaşmaları hamısı daha çox görülür. 2 qat, 3 qat çox görülür. Ona görə əkizləri, üçəmləri xahiş edirəm xanımlar, bizdən tələb eləyəndə bunu nəzərə alın. Doktor, o eyni yumurta əkizi olmurlar da, onlar fərqli olurlar. Çox vaxtı fərqli yumurta əkizi olurlar. Bəli, çünki biz 2 dənə ayrı-ayrı belə deyim də embrion qoyduğumuz üçün bu ayrı yumurta əkizi olur. Lakin bəzən bir embrion qoyuruq, o da bölünür. O zaman artıq tək yumurta əkizi sayılır. Bu genetikaya bağlıdır. Bəli, bu çox vaxt genetikaya bağlıdır və tək yumurta əkizləri spontan hamilələrdə də görünür. Yəni öz başına heç bir müalicəsiz hamilə qalanlarda da tək yumurta əkiz daha çox olur, nəinki cüt yumurta əkiz. Amma süni mayalanmalarda əksinə cüt yumurta əkiz daha çox olur. Əlimizdən qoyursunuz, bəli, əlimizlə nəyə qoyuruqsa onu da götürürük. Doktor, bəs risklərdən danışdınız ki, risklər var. Hansı risklər bir xanımlara izah edərsiniz? Ən belə deyim də qorxulu riski əkiz hamiləliklərin erkən doğumlardır. Erkən dediyim bəzən 8 aylıq əsərdə tutulur, amma bəzən əkizlər 6 aylıq belə doğula bilir və bu bəzən belə deyim də uşaqlar yaşamaya bilir çox erkən doğulduqda və yaxud yaşasalar belə sonradan ağırlaşmalar qala bilir. Bu bir erkən doğum. İkincisi qadınların özlərinin bədənlərinə zərər verəcək faktorlar ola bilir, hansı ki
yüksək təzyiqlər ola bilər, qanaxmalar ola bilər, əməliyyat sonrası qanaxmalar, keseriyyə sonrası qanaxmalar ola bilər, cift bitişmələri və s. və ilaxır. Yəni hamiləlikdə düşünə biləcəyimiz bütün ağırlaşmalar əkizlərdə daha çox görülür. Bayaq dediniz erkən doğuş, ümumiyyətlə bir nənə baba deməyək, nənələrimizdən, ümumiyyətlə analarımızdan eşidirdik ki, məsələn, uşaq 6 ayında doğulursa bu yaşamaq şansı var. Amma 8 ayında mı deyirdilər və yaxud 7 ayında onu mən... Elə bir inanc var. Əslində bu düzgün bir şey deyil. Müasir dövrdə uşaq nə qədər gec doğulursa bir o qədər yaşama şansı artır. Təbii ki 8 aylıq uşağın 7 aylıq uşaqdan yaşama şansı daha yüksəkdir. 7 aylığında 6 aylıqdan daha yüksəkdir. Yəni həftəsi artdıqca yaşama şansı yüksəlir. Lakin onu qeyd etmək istəyirəm ki, bizim Bakı Sağlamlıq Mərkəzinin neonatologiya şöbəsində belə deyim, qeyd etmək istəyirəm. Bizdə çox güclü neonatologiya şöbəsi var. Ona görə biz çox erkən bəzən 7 aylıq falan uşaqları doğuzdurub axıra kimi çatdırıb sonra ailəyə təhvil verə bilirik təbii ki, amma yenə də bu hamısı əziyyətlərdən keçir, maddi, mənəvi və s. Bu yaxınlarda erkən doğulmuş günü qeyd olunmuşdu. Dünya erkən doğulmuş günü. 2-3 gün bundan qabaq. Bəli. Beynəlxalq dünya erkən doğulmuş günləri var. Bəli. Yəni təbii ki bunu istəmirik. Erkən doğulmağı heç vaxt uşaqların istəmirik. Bizdə varaq bir insan tələsirsə ya bir şeyə tez istəyirsə bir 6 aylıqsan. Bəli. Söz var. Eynən, tələsən uşaqlar. Sonda bir sual vermək istəyirəm sizə. Ümumiyyətlə düzdür, biz bilirik ki, ilk dəfə Azərbaycanda 2004-cü ildə reproduktiv sağlamlıq mərkəzi Öndər doktor yaradıb və bu işlə məşğuldur. Siz də və bir neçə həkim artıq bu işlə tam peşəkarlaşmısınız. Mən sizdən məsləhət istəyirəm və bu məsləhəti istəyirəm dinləyicilər də eşitsin. Ümumiyyətlə, belə sağlamlıq mərkəzi seçərkən nələrə diqqət etmək lazımdır? Sonsuzluq müalicəsini nəzərdə alırsınız, yəqin ki, reproduktiv sağlamlıq mərkəzlərini nəzərdə. Birincisi, təbii ki, mərkəzin, belə deyim də, təcrübəsini nəzərə almaq lazımdır. Ümumiyyətcə, sonsuzluq mərkəzləri nədən ibarətdir? Bir onu qeyd edim. Sonsuzluq mərkəzlərinin 2 tərkib hissəsi var. Biri poliklinik hissədir. Burada biz həkimlər oturub xəstələri qəbul edirik. Və ikinci, o da çox önəmli isə laboratoriya hissəsidir. Laboratoriya hissəsini xəstələr görməsə də, amma önəmli hissələrdən biri odur. Çünki orada embrioloqlar çalışır. Bilavasitə hüceyrələrlə onlar işləyir. Biz onlara hüceyrələri təhvil veririk. Bundan sonra onlar işləyir. Mütləq təcrübəli və peşəkar embrioloq həmin mərkəzdə çalışdığından əmin olmaq lazımdır. Ümumiyyətcə, sizə bir şey deyim, xəstələr bunu hiss edir adətən həkimə gedəndə. Artıq ilk görüşdən belə hiss edirlər həkimin nə dərəcədə təcrübəli, peşəkar yanaşmasına və s. Buna da fikir vermək lazımdır. İlk həkimlə görüşünüz çox önəmlidir. Həkim sizə hansı məsləhətləri verdi? Belə deyim, ulduzlarınız barışdı mı, barışmadı mı? Bu da çox önəmlidir. Və təbii ki, həkimlərin təcrübəsi, biliyi və laboratoriya. Laboratoriya təcrübəli laboratoriya olmalıdır, texnika, müasir texnika. Bəzən xəstələr bunu görə bilmir. Mən indi deyim xəstəyə ki, bəli, görə bilmirlər. Onların görmə şansı yoxdur, yəni. Xəstə mərkəzi seçərkən bilə bilməz o laboratoriyası nə vəziyyətdədir. O qədər biz tərifləyə bilərik ki, laboratoriyamız elədir, belədir və s. Amma xəstə onu bilmir. Bizim laboratoriya, belə mən də biraz öz laboratoriyamızı tərifləyim. Bizim laboratoriya gerçəkdən Azərbaycanda ən təcrübəli laboratoriyadır. Öndər doktor onu qurubdur. O vaxtdan 20 ildir artıq Azərbaycanda fəaliyyət göstərir. Çox təcrübəli peşəkar embrioloqlarımız da burada fəaliyyət göstərir. Mən də məsləhət görürəm, hətta bizim pasiyentlərin sevdiyi cəmanət sözünü də verirəm ki, həqiqətən də reproduktiv sağlamlıq mərkəzinə müraciət edə bilərlər. 051 970 40 50 051 522 40 50 Bakı Sağlamlıq Mərkəzində fəaliyyət göstərir. Və sonda istəyirəm bizə yayımda göstərdiyi dəstəyə görə Harmony Health Hospitala təşəkkür edim. Bu hospital tibbin yüksək keyfiyyət və etibarlılıq standartlarını tətbiq etmək məqsədi ilə fəaliyyət göstərir. Hospital müasir infrastrukturu və beynəlxalq səviyyədə tanınan texnologiyaları ilə hər bir pasiyentə xüsusi diqqət ayırır. Peşəkar həkimləri, müasir texnikası və çox gözəl tibbi bazası olan bir sağlıq mərkəzidir. Klinikada hər yaş qrupu pasiyentlərə xidmət göstərilir. 010 464 55 55 012 464 55 55 Salatın Əskərova 147 ünvanda fəaliyyət göstərir. Doktor, minnətdaram. Həqiqətən də vaxt necə keçdi bilmədim. Gözəl məsləhətlərinizlə siz dinləyicilərimizi də məncə razı salmış oldunuz. Bir daha təşəkkür edirəm. Ümid edirəm yenidən görüşəcəyik sizinlə. Mən də sizə təşəkkür edirəm. Həm də dinləyicilərimizə təşəkkür edirəm. Bizə qulaq asdıqları üçün ümid edirəm faydalı ola bildik bugünkü söhbətimiz onlar üçün.
Sabah yenə eyni saatda Space 104 FM-də eşidilmə ümidi ilə. Sağ. Bitti. Olar bizə selfie. Arkadaşlar Tamam. Çok sağ olun. Teşekkür ederim. Sağ olun, sağ olun. Onlar da fazla çıkıyor. Devam ettirmek istemiyorum da dayan. Salonlarında bir iş kalmadı.